İch növbədə səhər yeməklərinə diqqət yetirilməli idi. Daha çox yüngül, yulaf, suyuq və bu kimi qidalara üstünlük verilməli, bol su içilməlidir. Ət yeməklərini minimuma endirmək, meyvə tərəvəzlərə və salata daha çox yer vermək lazımdır. Ümmetlə yaxşı olar ki, bayram vaxtıda qidalanmaya diqqət etsinlər və qida rejimini çox pozmasınlar. Lakin pozulan qida rejimini bərpa etmək üçün mütləq şəkildə bayramdan sonra qidalanarkən qidaları qəbul etdikləri miqdarı azaltsınlar və gün ərzində daha çox rejimli şəkildə, eyni saatlarda səhər, günorta, axşam yeməkləri olaraq eyni saatlarda qəbul etsinlər ki, ən sonuncu qidanı saat 7-də qəbul etsinlər və qida qəbul edərkən daha tez həzm olan, ağır, ıı, qızardılmış şəyməklərdən uzaq dursunlar və mütləq hər qidanın yanında yerli, mövsümlü tərəvəzlərdən istifadə etsinlər. Qeyd edək ki, bayramdan sonrakı günlərdə idmanla məşğul olmaq, bədən hərəkətləri etmək, yürüüşə çıxmaq orqanizmi əvəlki vəziyyətə gətirmək üçün çox vacibdir. Bu həzm prosesini yaxşılaşdırır, kökəlmə riskini azaldır, həm də yuxu rejimini qaydaya salır. Nilufər Səlim Əmintağıyev Telesəhər